hara baxıram, kameraya baxıram, sizə baxıram. Sabahınız xeyir. Bugünləri Telesəhər verilişində, sualım var rubrikasında mən Eduard Məmmədov, kickboksing üzrə dəfələrlə dünya Avropa çempionu. Bugünləri sizdən gələn suallarınıza çalışacağım, səmimi cavablandırım. Nə gözəl birinci sualdır. Niyə ağ canavar? Bu ləqəbi mənim məşqçiyim, əməkdar məşqçiyim Çingiz Eyvazov. 30 il bundan qabaq böyük bir yarış var idi və o yarışda hamısı ləqəb qoyurdular. Çingiz mənim dedi ki, sən ağ canavar olacaqsan. Mən soruşdum ki, niyə? Dedi ki, ona görə sən canavar kimi məşq edirsən, sənin xüsusi xarakterin canavara oxşayır və bu yarışın sən qalibi olacaqsan. Və elə də oldu. Məşq zamanı tələbələriniz sizdən şikayət edir. Valideynlərə yəqin ki, təzə gələn tələbə indi istəyir-istəməz məşqdə mən həmişə deyirəm ki, komandir rota kimi tələb edirəm uşaqlardan. İnzam, intizam, düzgün məşq eləsinlər. Amma bayırdə hamısı nə dostum, yaxınım. Çox başa düşdüm. Hə. Özünüz 28-ci dəfə dünya çempionu oldunuz. Bəs tələbələriniz arasında dünya çempionu var. Onların sırasında dünya Avropa çempionları, onları Anar Məmmədov deyə, bizim Baku Versiyonu dünya çempionu, Fərid Ağılmoğlanov, Avropa oyunların qalibi, Amin Quliyev, Ağ Canavar. Bugünə kimi 400 dənə döyüş keçirdim və heç bir döyüşünü uduzmayan idmançıdır. 18 yaşında dünya çempionu olur. Və Elvin Məmmədov, Baku Versiyonu üzrə 16 yaşında Avropa çempionu oldu, böyüklər arasında. Hansı ölkədən olan rəqiblərinizlə döyüş daha çətin olur? Yerli idmançı ilə döyüşmək çətin olur. Ona görə hakimlər həmişə çalışırlar ki, yerli idmançıya diqqət versinlər. Dünya çempionatda Portuqaliyada yerli idmançı birinci döyüşdən düşdüm. Nə qədər vururam ona, zərbələr xalları hesab eləmirlər. Amma o bir dəfə toxunur, ona xal verirlər. Çətinliyinə də olsa, mənim üçün ən zəif rəqibidir. Ən çətin döyüşüm olub. Boş deyə, yəni ki, bitmək vaxtıdır. Amma belə tez, yəni ki, bitməyəcək. O, axırda düşsəydi sual, tap yaxşı olar. Çıxıb gedərdi. Sosial şəbəkədə asılılığınız var? Yox, yoxdur, amma ümumi indi çox rahatdır. Adi bir, hansı bir post paylaşırsan, hansı bir uğur paylaşırsan, bunu işıqlandırırlar, bunu həm yaxınlar, həm media. İnanırsınız ki, özüm sınıq-sınıqam. Tənəm iki dəfə qırılıb, əlim qırılıb, burnum qırılıb. O zədəsiz böyük idman yoxdur. Gözəl sualdır. Ən gözəl istərdi ki, sən durursan predestalda və həmən dəqiqə bayraq qalxır, kim səslənir və minlərlə adamlar ayağa qalxır və hamısı görür ki, orada Azərbaycan. Ən xoşbaxt adam özü hesab edirsən həmən dəqiqə. Sonuncudur, amma belə baxıram, elə bilirəm ki, buradan görsənir, yenə də var. İmtina etdiyiniz tələbəniz olub, tələbələrim çoxdur. Amma mən həmişə belə deyirəm ki, aş düzən kimi qaymaqlar qalır. Çalışım hamısı məşq eləsinlər. Çempion da olmasın, sabahlar vətən uğruna xidmətə gedəndə sağlam, möhkəm, güclü olsun. Elə bir şeylər olur ki, onlar valideynləri də deyə bilmirlər, gəlib mənə deyirlər, mənə bölüşürlər. Yəni, yenə də biz çalışmalıyıq ki, gənclərimizə dəstək olaq, onların yanında olaq. Yenə də nəsə deyirəm. Çox gözəl suallarınızı hazırladınız bugünlərə mənə. Ətraflı danışdım. Sizin də verilişinizə təşəkkürləri bildirirəm. Sizin kanalınıza, Astavaya, rəhbərliyə, hamınıza uğurlar.